Nəğməkar şair Baba Vəziroğlu qonağımız oldu. İsmayıllıdan başlayan həyat yolu onu hara gətirdi? Bakıya gəldim, Bakıdan Moskvaya getdim, oradan Balqarıstana getdim. Bəxtiyar Vahabzadə şairi həbsdən necə xilas etdi? Bəlkə də Bəxtiyar mənim olmasaydı, mən çoxdan zindanda olardım. Şəxsiyyət və əqidə məfhumlarına şair baxışı. Bunlar təməl prinsipləri. Bunları dəyişən insanı artıq mən heç insan deməzdim ki. Sabah saat 11:30-da.